Bir kövrək ümidin qolları üstə dünya uşaq kimi gülümseyirdi. Qalmışdı göylərin qulağı səsdə, durnası köçmüşdü, qəribsiyirdi. Üstünə tökülüb dünyanın qəmi, ulduzlar bu gecə çəkildi hara. Açan gül kimindi, solan gül kimin? Dərdin üzü oldu gecədən qara. Neçə ömrü qızıl külçəsi bildim. Heyif ki, torpaqda gizlədi dünya. İşıqlı yolların nur qanadında dayanıb kimləri gözlədi dünya. Elə küstürdün ki dünyadan məni, yazımı itirib yaya tələsdim. Həsrətin oduna qaladın məni, alışıb yanmamış suya tələsdim. Sevginin dolaşıq izinə düşdüm. Elə dayanətə dözümə düşdüm, neçə ürəksizin sözünə düşdüm, həftələr ötməmiş aya tələsdim. Dedim barışarsan küskün qəlbimlə, yadına düşərəm ürəyin inlər, heyif barışmadıq o vaxt səninlə, məni axtararsan deyə tələsdim. Bu yollar uzunu gəzirəm səni, duyğu güllərimlə bəzərəm səni. İndi ömür boyu gözlərəm səni, bilmirəm o zaman niyə tələsdim. Deyin insafsıza, könül verərsə, mən külün arasının sonası olam. Bir damla eşqini gətirsə mənə, dönüb bir məhəbbət dəryası olam. Palıd vüqarlıdır ürəyim mənim, demə yar önündə sınası olam. Odlar torpağının odlu qızıyam, soyuq baxışdan mı donası olam? Rüzgaram, eşqimdən yaran getsəm, torpaq altında da yanası olam.